Beləliklə biz yenə də studiyamızdayıq və Yalan Doğru efirdədir. Qonağımız Almaz Ələsgərovadır və mən sualı təkrar edirəm. Almaz xanım, reklama ayrılarkən sualımız belə oldu ki, olubmu ki, klipinizdə çəkilən tərəf müqabilinizə qarşı sevgi hissləriniz yaranıb? Yox. Fikirləşdiniz və qəti cavab, tez, ani, yox. Kliplər az olmayıb, yəni bu kliplərinizdə. Yox, elə şey olmuyor. Xanım var, belə bir şey olub. Yox, mən... Bu sualı vermək özü düzgündür, rəfiqələrindən soruşmaq, cavabı alandan sonra. Gələ birinci sizdən soruşaydım sonra. Yox, mən elə şey görməmişəm, hiss eləməmişəm. Görməmişsiniz, hiss eləməmişsiniz. Xeyr, məncə olmayıb. Olmayıb belə şey. Ümumiyyətlə, biz həmişə belə şairlər eşidəndə bir el deyiminə söykənirik, o da olmasa tüstü çıxmaz. Yəni, indi də o deyimdən yaralanaraq biz belə deyirik. Mənim sevdiyim insan olub, o klipləri çəkəndə mənim sevdiyim insan olub və onu həmişə düşünüb, yaxşı oynamışam, sevgi ilə oynamışam o klipdə. Düşünüb yaxşı oynamışsınız, amma klipdə çəkilən tərəf müqabilinizlə elə bir münasibət heç bir klipdə olmuyor. Münasibət olmuyor. Deməli, hörmətli tamaşaçılar səhv bilirmişlər. Sadəcə sevdiyi insan olub o ərəfələrdə, onu düşünərək yaxşı oynayıb və nəticə etibarilə biz belə düşünmüşük ki, tərəf müqabilinə qarşı. Sadəcə tərəf müqabilini siz həmin sevdiyiniz insana bənzətmişsiniz yəqin? Bəli. Bəli. Deməli, cavabınız... Yox, olmuyor. Olmuyor. Yox. Yalandı. İzin verirsiniz, zəhmət olmasa bunu başa salın. Mən elə bilirdim ki, belə o çıxdı Almaz xanım. Nəyə görə? Bizim detektorun bir xüsusiyyəti var, ümumiləşdirmək. Yəni, biz nəyəsə görə danışanda, adətən cavab verəndə, məsələn, sevgi hissləri sözü deyəndə konkret nəyisə nəzərimizdə tutub cavab veririk də. Amma detektor bizim bütün münasibətlərimizi nəzərə alıb o nəticəni çıxardır. Sizdən cavabı alırıq. Əgər yoxdursa, bizim onu uzatmağı fikrimiz yoxdur. Bax, burada detektorumuz Ucadayı düz danışmadı. Keçirik növbəti suala. Almaz xanım, gündəmdə qalmaq üçün müxtəlif yollar var müğənnilər arasında, bilirsiniz. Yəni, şayərlər, dedikodular, qara piyarlar filan, qalmaqallar, ailə həyatını gündəmə gətirmək, sevgi məcəraları və s. Yəni, deməli, 100%-dirsə müğənninin işi, onun 30%-i mahnılardır, bəlkə də 20%-i. Qalan hissəsi bunlardır, yəni gündəmdə qalmaq üçün. Və bir sıra məşhur müğənnilər açıq-saçıq şəkillər çəkdirib səs-küy yaradırlar. Yəni, dünyada da aktual bir mövzudur bu, aktual bir hərəkətdir. Amma bizdə də baş verdi, gələk olmayaydı. Sizə yaxşı qonorar məbləğində pul verib, yaxşı qonorar, deyək ki, 2-3 inkasator qədər dediyimiz inkasator, qonorar pul verib, açıq-saçıq şəkillər çəkdirməyi təklif etsələr, razılaşarsınızmı? Mən sizdən də tez cavab verə bilərdim bu yox cavabını, amma sizin özünüzün cavabı yüksək də pul. O hədd yoxdur, yəni hansısa hədd olsa, nə qədər pul verirlərsə versin, siz açıq-saçıq şəkillər çəkdirərdinizmi? Mən heç vaxt özümü o səviyyəyə salmaram. Çox sağ olun. Bundan sonra. Bəli, çox sağ olun. Cavabınız? Yox. Yox. Doğrudur. Sadəcə sualdır. Biz hamımız inanırıq. Doğrudur, necə doğrudur yəni? Yəni, necə doğrudur? Haqlıydınız da, düzdür. Mən dedim, Siz cavab verdiniz ki, düz deyirəm, vallahi. yox, mən çəkdirməzdim. Detektorda müəyyənləşdirir ki, siz düz deyirsiniz, doğrudan da çəkdirməzdiniz. Çox sağ ol, detektor qardaşım, çox sağ ol. Çox sağ ol. Növbəti sual. Belə bir frazı səsləndirirəm, sitat. Sadəcə mən gündəmdə olmaq istəmirəm, gec-gec görünürəm. Ekranda görünənlərsə özlərini nömrə 1 sayırlar. Mən belələrinə fikir vermirəm. Çünki nömrə 1 o müğənnini saymaq olar ki, nəinki Avropanı, eyni zamanda bütün dünyanı fəth edə bilsin. Tanış gəlir bu sözlər sizə. Bunu siz müsahibələrinizin birində demişsiniz.
Deməli, yəni Avropanı və bütün dünyanı fəth edə bilsin. Onun bir nömrə sayı. Siz səyahət etməyi xoşlayırsınız. Onda belə çıxır ki, Avropanı və dünyanı demək olar ki, Yox, gəzmişsiniz. Sizi nömrə 1 sayaq. Yox, sənət barədə deyirəm. Sənətdə. Aha. Mən gəzməyi sevirəm, mən dünyanı gəzməyi sevirəm. Amma mən deyirəm ki, sənətdə əgər o insan ki, bütün dünyada məşhurdursa, o doğrudan da nömrə 1-dir. Tarkan nömrə 1-dir. Yaxşı, sualı əsas hissəsini deyim. Sizi nömrə 1 müğənni saymaq olar? Yox. Yox. Nə təvəzzökarlıq? Niyə yox? Bir Yaxşı. dəvədən böyük fil var. Yox, biz... Nömrə 1 olub Rəşid Beymutov, Şövkət xan Mələkbərova. Yox, bilirsiniz, biz Nömrə təbii ki, 1 sual olardı. verəndə onları nəzərə Amma biz nömrə 1 almırıq. ola bilmərik. Ümumiyyətlə- Əgər mən əlbəttə ki olsam, Tarkan kimi bütün dünyaya məşhur olsam və dünyanı fəth eləyə bilsəm öz səsimlə, öz necə deyərlər, sənətimlə, əlbəttə ki, nömrə 1-əm. Amma mən neynəmişəm ki? Mən ancaq balaca bir ölkədə popularam və müğənniyəm. Mən hələ eləmədiyim şeylər var bu sənətdə. Potensialınız. Bəli, hələ çox etmədiyim şeylər. Mən onları eləməliyəm. Mən əldə eləməliyəm onları. Mən nömrə 1 ola bilmərəm. Cavabınız oldu? Hə və yox? Yox. Yox, cavabı yox. Doğrudur. Yəni detektor Almaz xanımın öz hissiyatını və düşüncəsini göstərir. Yəni Düzdür, Almaz xanım özünü nömrə 1 hesab eləmir. Detektor Yox, bunu yox. demək istəyir. Amma ayrı məsələ ki, el onu nömrə 1 hesab eləyir. Bu tamam başqa məsələ. Almaz xanım, davakar insansınız siz. Lazım olanda dava deyil. Lazım olanda dava edirsiniz. Yaxşı. Şimdi dava eləməyəni. Yaxşı, sualları biraz... Suallarımı mən konkretləşdirim, lazım olanda dava Korrekt eləyir, deyil. biraz burada redaktə eləyim. Hansısa, Bir dilim var, dilçəyim də var. hansısa qadınla dalaşmısınızmı? Nöşdə alışmamışam ya. Onu da eləmişsiniz. Əlbəttə olub ha. Yox, məni artıq o... Həddə gətirib. Hə, o stadiyaya götürəndə, əlbəttə ki, mən coşuram özümdən. Heç nəyə də baxmıram. Sevdiyiniz insan və ya həyat yoldaşınız sizə nə vaxtsa əl qaldırıbmı? Belə bir hadisə olub? Yox, yox, elə şeylər olmur. Belə şey olmuyor. Cavabınız yox. Yox, olmur. Doğrudur. Təbii ki, bu... Qaldırma olar Almaz xanım. Onu baxıb ancaq zövq Yox, almaq. vəbşi mən o... Xoşbəxt olmaq olar ona. Mən o dərəcəyə çatdırmamışam heç vaxt. Çox şadıq. Axırıncı sualımız var. Almaz Ələsgərli yenidən sevdiyi insanın tələbi ilə sənətini atıb sənətdən uzaqlaşa bilərmi? Bu 2 il Olmazsa söhbət. çarə yoxdur da. Var, belə bir şey ola bilər. İndi yox. İndi yox. Yəni o insan yoxdur ona görəmi, yoxsa Bəlkə olsa də bəlkə də yoxdur ona görə. fikirləşərik. Bəlkə də yoxdur ona görə. Bəlkə də yoxdur. Çünki mən çox deməzdim ki, inanan adamam. Yəni hər şeyə mən yalan danışan insanı mən uzaqdan tanıyıram ki, bilirəm ki, bu yalan danışır. Əlbəttə ki, mənim yerimdir. Hansı qadın olmasa bir sevdiyi insan rast gəlsə və o insan onları hər mənəvi, hər nələr var, fiziki, həm hər bir cəhət Həm maddi, həm mənəvi. maddi, həm mənəvi əgər təmin eləsə heç bir qadın mənə elə gəlir ki, elə sevdiyi insandan imtina eləməz. Təbii ki. Amma mən indi deyirəm ki, yəni ki, mənim başıma gəldiyimə görə mən Bir də o Dağıtma. səhvi Yox, səhvə eləməz. yol vermərəm, Yəni o yox. səhv idi, bir səhv idi. O 2 il Hə. ayrıldı. Hə. Deməli cavabınız bir daha sualı təkrar eləyirəm. Almaz Ələsgərova yenidən sevdiyi adama insanın görə tələbi ilə yox. sənətini atıb səhnədən uzaqlaşa bilərmi? Yox.
Yox, baxa. Doğrudur. Doğrudur, eləmərsiniz. Onu görə Yəni siz bunu bir səhv başa düşmüsünüz, səhv bilmişsiniz Bəli, keçmişdə bəli. olanı, ona görə eləmərsiniz. çünki Bilirsiniz, bu da məncə sual altındadır. Çünki bilmək olmaz hələ növbəti gələcəkdə olan sevgi nə dərəcədə olacaq ki, o sevgiyə görə çox şeylərə qurban verəcəksinizmi? İndi demək asandır. olsun da deyir. Olsun. Vallahi inşallah. Olsun, tək olsun. Biz çox istəyirik ki, siz İnşallah. xoşbəxt olasınız. Almaz xanım, çox sağ olun. Bizim suallarımız qutardı. Özümüzün o qədər suallarımız var. İndi bu tamaşaçıları Bilirəm, maraqlandıran ürəyimiz doludur, suallar idi. ürəyimiz doludur. Tamaşaçıları maraqlandıran suallar idi. Özümüz sizlə çox söhbət, ünsiyyətçil adamsınız. Emir bəy, siz bir psixoloq kimi. Çox bizimlə- Almaz xanım çox ünsiyyətçil pozitiv adamsınız. bir Doğrudan insandır, hə, çox pozitiv. Pozitiv enerji alırıq. Çox şadıq, çox şad olduq. Bax, Çox sağ olun bundan ki, bir gəldiniz. xoşbəxtlik var. Valla, ən böyük İnsanda xoşbəxtlik. yaxşı pozitiv bir qüvvə olsun. Mən çox yerə gedirəm, hər zaman Elmir, sən kimi bax sözləri eşidirəm. Mənə bu bilirsən nə qədər, bax belə bəs eləyir. Çünki insan var ki, gəlir ya evə, ya bir kəlmə danışırsan, artıq istəyirsən qaçasan o adamdan. Ondan gör necə pis, bədbəxt bir şey mən bilmirəm də. Və məndə əgər Allah məni elə bir gözəl bir şeylərlə nagradil da, mükafatlandırıb, mən də oradan da xoşbəxt anayam və xoşbəxt qadınam. Mən bunu hiss eləyirəm Bəli. və bunu bilirəm. Bəli. Təşəkkür edirik gəldiyinizə görə. Minnətdarıq. Çox xoş sağ olun. oldu və səmimi olduğunuza görə sizə ən əsas ona görə Çox minnətdarım. sağ olun. Mən də oradan da gələndə fikirləşmədim ki, qorxuram ya suallarda. Mən özüm səmimi insanam və sizin bu verilişə uzun ömür, can sağlığı arzu sağ edirəm. olun. Hər zaman sizin bax bu verilişiniz baxımlı olsun. Elə baxımlıdır mən bilirəm. Çünki hər kəsi maraqlandıran sualları burada taparsınız. Minnətdaram. Çox sağ olun. Sağ olun. Və Almaz xanım, sizə biz o bayaq söz verdiyimiz hədiyyələr, sevdiyiniz hədiyyələr. Bax, bizim sponsorumuz olan Gəncə Şərab 2-nin belə gözəl bir hədiyyəsi var. Ay, nə qəşəng. Çox gözəl süfrə şərabıdır. Futlyarı ilə, Dadından hə. doymayın. Futlyarı ilə, bax, burada da gördüyünüz kimi fikir verin, istifadə olunan şərab üçün Əsl hədiyyə. ləvazimatlardır. Bu bizim sizə hədiyyəmizdir. Bunu özünüzlə götürəcəksiniz və gördüyünüz bizim dəstəkçimiz var. Neptun supermarketləri. Bax, böyük faizli endirim kartıdır, alış-veriş kartıdır. Siz bunun Neptun supermarketlərində Çox bizim sağ olun, dəstəkçimizdə çox sağ olun. alış-veriş edə bilərsiniz. Bu da Gəncə Şərab 2-nin. Çox sağ olun. Məşhur rəssam Rafaelin şagirdlərindən biri, istedadı az olan şagirdlərindən biri öz çəkdiyi rəsmi qiymətləndirmək üçün müəllimini yanına gətirir. Məşhur rəssam Rafael bu rəsmə baxandan sonra belə cavab verir. Rəssamlıqdan heç nə bilmədiyin nəzərə alsaq, deyə bilərəm ki, sən nəsə öyrənmisən. Biz inanırıq ki, bugün hansı həqiqətləri bilə bildiniz. Bəzi şübhələrlə yanaşdığınız sualların cavabını tapa bildiniz. Növbəti həqiqətlər axtarışına dək sağ olun.